Adı nədir ki? Tağı. Tağı. Tağı qardaşım bayaqdan bizə o qədər kömək eləyir. Hər şeydə istiqamət verir bizə, başa salır kəndin də cahillərindən də tağı. Tağı, gətir götür kim baxar bu kətdə? Kəndin neçə uzun oldu? Kişilər. Kişilər, bəli. Yaxşı, Tağı, bizlə gətir götür hazırsanmı yarışa? Bəli. Sənə bir qəşəng hədiyə verirmi mən? Bəli. İstəyirsən mi? Bəli. Amma bax, sənə bir şək kəsən. Bax, elə bir gəlmişəm bu kəndə, qışın oğlan çağı. Mənim maşınım batdı da, mən kəndin girəcəyində. Mənə nə lazımdır, bax, bura, bu gözəl insanların qonağı gələ bilim. Nə lazımdır bizə? Minik. Kömək eləmək lazımdır. Kömək eləmək lazımdır. Mənə mini təhvim lazımdır. Qurmaq lazımdır. Eşşək. Kömək eləmək lazımdır. Eşşək. Mədi. Bax, mən maşın batıb da kəndin gəcəni. Necə eləyək onu? Uzun qulaq gətmək lazımdır. Uzun qulaq. Uzun qulaq gətmək lazımdır, eşşək. Bax, bu uzun qulağın arabası da olmalıdır. Çünki biz tək gəlmirik. Bax, iki dənə operatorumuz var, hörmətli redaktorumuz var. Sonra məsələn, Paşa müəllim buradadır, Paşanın da. Bizə bir dənə uzun qulaq və arabalı qaşıq lazımdır. Düzdürmü? Düzdür. Gələrsən mi dalımızca? Niyə gəlmirəm ki? Sən oğulsan da. İndi, yaxşı, qışı bildik. Bunu saxlayaq qışa inşallah. Allah tək ki, şadlıq qismət eləsin. Biz gələrik qışda Allah qoysa. Bəs indi sənə bu yarışımız içində bu gətir-götür olaraq bizə uzun qulağı araba qaşıq gətir. Bizdən hədiyyəni götür desək, gətirə bilərsən? Gətirərəm. Nə qədər vaxt lazım sənə? Getdiyimlə gəldim bir olacaq. Vaxt istəmir. Tağı vaxt istəmir. Tağı vaxt istəmir. Tağıya vaxt vermirik. Vaxt tağının öz ixtiyarındadır. Özü təyin edir bünlərim. Bu kəndin cahalıdır, igididir ona görə tağı. Amma bizim redaktorumuz çox sərtdir. Deyir ki, təbii ki, vaxt olmalı. Hər şeydə bir vaxt var. Bura getdiyimdə uşaqlar. Can? Can. Heç nə. Heç nə. Amma bizim redaktorumuz çox sərtdir. Nə qədər vaxt verir tağı? 3 dəqiqə. Tağı 3 dəqiqə vaxt verir. 3 dəqiqə ərzində sən bizə o uzun qulağı götürüb gəlsən, biz oturuq ona gəzirik kənddə. Başda. Başda dedi Tağı və biz gətir götür çərçivəsində bu uzun qulağı araba qaşıq bizə gətir və bizdən hədiyyəni götür dedi. Vaxt getdi Tağı. Çox ticaran qaldıq, əslində sən orada yıxılan görəndə. Bir də ki, mən hələ əhqamımı geyinirdim, sən öncə qayıtdın, gəldin. Getdim də qaçdığımdan biri oldu. Əhsən sənə, amma bax, bizi həqiqətən biraz dilxor elədim, bax, sənə özümün belə olmağa bizi çox düşünür. Yoxdur, kənd uşağıq, düzələ bilər. Problem deyək, problem deyək, maşını deyək ki, vururum düzələdəsən. Üzdür, qutarlayacaq, gedəcək. Heç nə, Tağı, sürəyə maşını içəri, qələmin var gülü. Bax. Gördüm, bilərəm, bax. Tağı, təbrik eləm sənə, mənim qardaşım. Deyilən vaxt. Amma bu uzun qulağın arabası olmadı, Tağı. Arabası da oradadır. Arabası da oradadır. Hörməti redaktor, arabasız uzun qulağı qəbul edək də. Çünki Tağının sürəti, biraz da uzun qulaq sözə qulaq asmadı, uzun qulağın qaçdı. Bax, getdi, üzün də sıyırdı. Olan sıyırdı. Gel, üzvü yüca sənə hədiyə verimi. Alqışlayaq, Tağı qardaşımı. Hörmətli Əhmədovlar ailəsi, bax, sizin ki belə qonşunuz var, bu kəndin ki belə igidi var, əhsən, biraz Tağı qorxurdu bizi, bəli, yarışmamız biraz, belə deyək də, ağır və biraz, imtihan oldu, amma biz, belə deyək də, bunu da keçdik, bu tapşırını öhdəsindən gəldi, yaxşısan mı özü Tağı? Bəli. Tağıya uzun qulağı gətir, bizdən hədiyyəni götür dedi. Amma uzun qulaq arabasız gəldi. Ona görə də
uzunqulaq arabasız gəldi. Ona görə də biz hörmətli redaktorumuzun Tağın göstərdiyi şücaətə görə, o əzmkarlığa görə belə qərar gəldik ki, elə arabasız da uzunqulağı qəbul edək. Çünki uzunqulağı Qalinvagin kimi sürürdü. Qalinvagin. Özü demişkən, uzunqulaq deyil, nədir o? Qalinvagin. Qalinvagin. Babu Qalinvagin ustasına, sürücüsünə, bizim igid oğlumuza, Tağ qardaşıma, bur Məhəmmədiyəmin qardaş, şadlıqlar işdə. Sağ olun, sağ olasın, ömrünüzün olsun. Sağ ol.